Salam, mətbəximə xoş gəldiniz. Bugün yenə gözəl tortun bəzənməsini sizinlə bölüşmək istəyirəm. Əvvəlcə şokolad toplarını kandurinlə rəngləyəcəm. İki qab götürmüşəm. Bir qaba qızılı kandurin, o bir qaba isə gümüşü kandurin əlavə edirəm. Və hazırladığım, şokoladdan hazırladığım topları indi göstərəcəm necə rəngləyirəm. Şokolad toplarının hazırlanmasını başqa bir videoda paylaşmışam kanalımda. Oradan baxa bilərsiniz. Şokolad toplarını müxtəlif rəngli şokoladlardan hazırladığım üçün kandurinlə rəngləyəndə də müxtəlif rənglər ortaya çıxır. Burada istifadə etdiyim rənglər çəhrayı şokolad, qara şokolad, bir də ağ şokolad. Ona görə də rənglər belə müxtəlif cür alınır. Topları rəngləyərkən yadınıza salım ki, əgər kanalıma abunə deyilsinizsə, mənə dəstək olun, kanalıma abunə olun və videolarımı dostlarınızla sosial şəbəkələrdə paylaşın və mənə dəstəyinizi göstərin. Əvvəlcədən sizə çox təşəkkür edirəm. Bütün topları kandurindən rəngləyirəm. Burada kiçik toplar da var, böyük toplar da var. Tortumu da, bisküvit tortunu əvvəlcədən kremləmişəm. İndi bu topları bir-bir yapışdıracağım ağ şokolad vasitəsilə. Silikon qəlibin üzərində yapışdırıram ki, qəlibdən asanlıqla ayrılsın. İndi istədiyim formada, yəni şar formasında bu topları bir-bir yenə də şokolad vasitəsilə yapışdırıram. Sonuncu şarı da yapışdırıram. Bax beləcə. Və demək olar ki, dediyim kimi tortu artıq kremləmişəm. İndi isə üzəri üçün krem hazırlayım. Belkova zavarnoy kremdir. İndi qoyuram bir kənara. Kanalımda onun resepti də var. Necə hazırlamağım çox yüngül kremdir. Ona hopla qaymaq kremi də əlavə edirəm və belə bir gözəl krem əldə edirəm. Tortun üzərini onunla bax beləcə kremləyirəm. Mən demək olar ki, çox tortlarımı çox asanlıqla, asan üsullarla bəzəyirəm və bunu da sizinlə bölüşürəm. İndi belə bir çəngəl götürdüm. Tortun üzərinə bax beləcə çəngəllə bəzək vurdum, gördüyünüz kimi. İndi isə topperlarla və hazırladığım şarla tortumun üzərini çox sadə bəzəyəcəm. Bu topperları özüm hazırlamışam, kəsmişəm. Şəkil formasındaydı, kəsdim və arxasına çöp yapışdırdım. İndi gördüyünüz kimi qız topperini artıq qoymuşam tortun üzərinə. Şarı da elə bir vəziyyətdə şarları qoyuram ki, elə bir qız əlində saxlayıb şarları ip vasitəsilə. İpi də əritdiyim şokoladla çəkirəm qızın əlinə kimi bir neçə yerdən. Çünki burada çox şarlar var.
Bax beləcə. İndi də çəhrayı şokolad vasitəsilə məzunların məktəbə başladıqları və bitirdikləri ili və sinifin adını yazıram. O biri toperları da istədiyim yerdə sancıram. Bu da oğlan toperidir. Onu da elə bir yerdə qoyuram ki, uyğun olsun. Siz də istədiyiniz kimi bəzəyə bilərsiniz tortlarınızı sadə üsulla. Bax, beləcə tortum artıq hazırdır. Məncə pis görünmür. Sizcə necədir? Yorumlarınızda yazın. Bəyəndinizmi? Bəyəndinizsə, bəyən düyməsini basın. Videonun sona qədər izlədiyiniz üçün sizə çox təşəkkür edirəm. Allah razı olsun, sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.